KTMT iclasından olan xəbərlər davam etməkdədir. Təbii ki, söhbət təkcə rəsmi iclasdan getmir. İclasdan kənarda da bu liderlərin həyat tərzi, yəni yaşayışı, yəni yaşayışı necə təmin olundu, qida necə təmin olundu. Təbii ki, bunlar hamısı da qarşılanmadı bilirsiniz. Və ümumiyyətlə, hətta bu liderlər Ermənistana ayağını atdığı ilk andan etibarən qarşılanma ilə bağlı müxtəlif hadisələr baş verdi. Hansı ki, Paşinyan Putin özü şəxsən qarşıladı, digər liderləri isə Xarici İşlər Nazirinin mavini qarşıladı və s. Yəni, bu cür bir fiasko ilə əslində nəticələndi görüş hələ başlayandan bəri. Məhz, İndi gecəni harda keçirib bu liderlər? Baxın, Belarus Prezidenti Aleksandr Lukaşenkanın KTMT samiti çərçivəsində Ermənistana səfəri ilə bağlı bir yeni məlumat yayılıb. Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər veririk ki, KTMT-nin İrəvandakı tədbirinə gələn bütün qonaqlar, o cümlədən Rusiya Prezidenti Vladimir Putin, oteldə gecələdiyi halda Lukaşenko şəxsi evə qonaq çağırılıb. Belə ki, Belarus lideri çiçəklənən Ermənistan partiyasının sədri milyarder Qaqiq Tsakuryanın tərəfindən onun şəxsi evində qonaq edilib. Məlumata görə Sarukyan daha doğrusu Lukaşenkanı malikanəsində qonaq etmək üçün hər tərəfli hazırlıq görüb. Bütün malikanəni Sarukyanın mühafizəçiləri qoruyublar və onlar Lukaşenkanı xüsusi ağ-qara geyimdə qarşılayıblar. Çox təəccüblüdür əslində ki, nəcə Putini Paşinyan evinə aparmayıb. Bu da maraqlı sualdır əslində.